Selam uşaklar. Selam. Bugün aynı sesi de diyebilirsiniz mi? 8 Mayıs. 8 Mayıs günü, değil mi? 8 Mayıs günü 1992 yılın 8 Mayıs günü bizim için çok azaplı bir gün oldu. Çok çetin bir gün oldu. Biz her günü şahit ettirdik. Çoklu şehitlerimiz oldu, kaçırılarımız oldu. Şuşa kaldı, işgal altında. Şuşa bizim birisi ki, konservatoryası Azerbaycan'ın medeniyet merkezli. Şuşa'da kim doğruluk başa var, boya başa çatıp. 1992 yılın 8 Mayıs günü, bugün 2010 üstünden 31 keçtiğine bakmayalım şu anda. O hemen 31-32 günü her gün mənim her il Şuşanın işgalı günü mənim hatırlamışam. Çünkü o dövrdə biz Şuşamızı bitirmişdik, çok kısa olmuşduk. Hamıya bütün Azərbaycan xalqına çok hamıya təsir eləmişdik. Mənim yanımdadır, mən 4-cü sınıfa dərs keçirdim uşaqlar. 4-cü sınıfa dərs keçirdim de kapı döyüldü, içeri bir kadın girdi. Yanında bir kız uşağı girdi. Sen de bunlar Şuşana gəlmişlermişler, məcbur köçkünlər imiş. Mən onu karşıladım, sonra gördüm ki kadın anlayır, ona sual verdim ki sen niye anlayırsan, dedi ki bəs biz Şuşadan məcburi çıxdıq, Şuşanı deyirdik. Onda ben de uşaqlar, inanın ona koşuldum, biz o kadar ağlaştık ki. Ağlaştık ki Şuşaya heyetimiz geldi. Ama çok şükürler olsun ki Şuşanı qaytardıq, Şuşa bizimdir, baxın, Şuşayla fəxr edirik. Ne var qaytarmış Şuşana? 8 Noyabr. 8 Noyabr sen deyir. 8 Noyabr 2020 ili biz Şuşanı geri qaytardık. Şuşa bizimdir, Şuşa Azərbaycanındır. Biz fəxrlə deyirik ki, necə deyirik? Şuşa sən azadsan. Necə deyim, görüm təkrarını. Şuşa sən azadsan. Aferin, aferin. Uşaqlar, Şuşanın azadlığına ait bir şey bilən ola. Kim bilir? Kim bilir? Buyurun. Gəlin bura, gəlin bura. Alkışlayalım uşağlar. Allah biz bilin ki bugün için Şuşanın namına göre bir şey üstüne boşluyor. Kimlere boşluyor? Şehirlerimize. Ve torpaq altında yatan şehirlerimize. Bakın öyle bir şekilde onun canlı mücessimesidir ki şehit torpaq altındadır. Sizin kimi uşaqların torpağınızı ne edirlər? Yenilər, azad yazılır, xoşbəxt yaşayırlar. Ona göre de biz bugünleri bizim məktəbimizin heyətində adına Ehsan Bağ salınmış məktəbimizin şəhidi Akif Abbasovun bağını ziyaret edelim. Gidelim mi uşaqda? Bəli. Adam sığmayan darağızlı koşab adam sığmayan darağızlı qar üzündə qandanmış tək ağ yanaqlı qar üzündə qandanmış tək ağ yanaqlı evdən çıxıb yüyürəndə sərvi boylu Badam yese boylu görünen ince bellim topuğunda
saçlı, topuğunda sarmaşında kara saçlı, sevgili güzelim adaklı. Bildiğiniz kimi şəkildəki oğlan şəhid bizim məktəbimizin məzunudur, elə mi? Kimdir? Şəhid Akif Abbasoğlu. Bu Akif Abbasoğlu adına salınan İhsan bağlıdır. Baxalım bir baxalım bağa. Məncə biz çox gəlmiş, elə mi bağa? Bəli. Bu bağı Akif Abbasoğlu adını ədəbləşdirmək üçün bağa Akif Abbasoğlu adını. İndi biz niyə bugün gəlmişik? Burada birinci sınıf şagirdləri də var. Bilə mi? Biz bugün bura ona görə gəlmişik uşaqları. Yenə deyirəm, bugün ay nəsəsi deyil? 8 maydır. Bugün Şuşanın işğalı günüdür. İşğalı günüdür. Yəni 8 may 1992-ci ildə Şuşa işğal olunur. Biz çox şükürlər olsun Allah'a ki, Şuşa bu şəhidlərin hesabına azad olur. Şəhidlərimizin hesabına. Şuşa nə vaxt azad olundu? 20-ci il. Bəli. Ona görə də biz şəhidlərə başlayıq və gəlin görəyin şəhidlər haqqında nə bilir? O dövrdə çox yazırdıq şəhidlər haqqında. Şairə çox yazırdılar və şairə Dilarə xanımın bir şeiri var. Gəlin ona qulaq asalım. Yenə dərya kimi coşur kədərim. Eşidin səsimi mərd əskərlərim. Qayıtmasa qara gələr səhərim. Qaytarın Şuşanı, aman günüdür. Fəryadımdan göydə ulduzlar sönər. Gündüzüm qaranlıq gecəyə dönər. Yetim qalıb muğamatlar nəğmələr. Qaytarın Şuşanı, aman günüdür. Bu dərdli ürəyim görün nə deyir. Əsir şəhərimə ağı söyləyir. Vallah bizlər üz döndərir üzəyir. Qaytarın Şuşanı, aman günüdür. Əl çəkdim mi əzəmətdən, vüqardan? Könlüm qurtarmadı qaradan, dardan. Babaların ruhu qalxar məzardan. Qaytarın Şuşanı, aman günüdür. Yasa batıb o ellər Vaqifin. Qan ağlayır qəzəlləri Vaqifin. Əsir düşüb gözəlləri Vaqifin. Qaytarın Şuşanı, aman günüdür. Topxananın bürüyübdür çən buna. Göylərə yüksəlir nalə, ah aman. Fəqan edib saçın yolar nə tavan. Qaytarın Şuşanı, aman günüdür. Yazı yazan qara yazıb baxdımı. Uçurubdur hasarımı, taxtımı. Ay oğullar, qeyrətiniz yoxdur mu? Qaytarın Şuşanı, aman günüdür. Çok sağ olun kızlar, sağ olun uşaqlar. Gördünüz mü? Bu o dövrdə yazılan bir şeydir. 1992-ci illər ərəfəsində yazılmış şeydir. Amma bugün fəxrlə deyirik ki, nə deyirik bugün? Şuşa! Şuşa! Bir də! Şuşa! Bəli, Şuşa, biz gəlmişik, şəhidimizi təbrik eləmək ki, gözləri var ya şəhidimiz, Şuşamız azaddır. İndi buyurun, birlərizi. Buyurun. Bu qoyanlar keçsinə bu tərəfə, gəlin bu tərəfə, gəlin. Bəlkə balacaların şeir var? Hə. Ruhun şad olsun, şəhidimiz. Ruhun şad olsun. Sağ olun uşaqlar. Sağ olun ki, Şuşanın həm işğalı günün, həm azad olduğu günün tarixlərini də bilirsiniz, uşaqlarına şeylər də bilirsiniz. Yəni, bu onu göstərir ki, siz vətənlərə də qoyursunuz. Sizə uğurlar arzu edirəm. Allah şəhidlərimizə də rəhmət eləsin. Amin.